Kəndlərdə adına kiçik pay torpağı olan insanlara da 190 manat bir dəfəlik yardım şamil edilməlidir. APA-nın məlumatına görə bunu bugün Milli Məclisin plenar iclasında deputat Əli Məsimli bildirib. Əli Məsimli deyib ki, yerli icra strukturları kəndlərdə məhəllə-məhəllə hansı ailələrin yardıma ehtiyacı olduğu barədə siyahlar hazırlayıb. Bu məlumatlar da sosial yardımlar üçün istifadə edilməlidir. Ümumiyyətlə, sosial yardım sistemi təkmilləşdirilməlidir.